Azərbaycanda ölkə əhalisinin orta statistik boyu 167 cm 10 mm olub. Ötən il kişilər üçün orta boy 170,6 cm, qadınlarda isə 163,9 cm olub. Bu göstəriciləri 10 il öncəki ilə müqayisə etsək, belə deyə bilərik ki, rəqəmlər ildən ilə kiçilib. Son 10 ildə isə ölkə əhalisinin orta statistik boyu 0,5 cm qısalıb. 2003-cü ildə isə ölkə əhalisinin orta statistik boyu 167,6 idi isə son 10 ildə bu rəqəm 0,5 cm qısalaraq 167,1 cm olub. Bu problem dünyanın bütün ölkələrində özünü büruzə verir. Belə ki, son hesablamalara görə dünya əhalisinin boyu 7 cm-ə qədər qısalıb. Səbəb isə əhalinin fiziki aktivliyinin azalması və gündəlik qidanın zəifliyidir. Müsahibimiz isə deyir ki, uşaq vaxtı boyunu balaca olduğunu valideynləri hiss edən kimi onu müalicə etdiriblər. Lakin faydası olmayıb. İynələrdən bütün bədənim doydu da, dərmanlardan, iynələrdən. Ondan sonra dedim, daha istəmirəm. Öldürsəz də lazım deyil. Ancaq iynə deşikləri doluyub. Səhv ünvanlara müraciətlər nəinki nəticəsizliyə səbəb olur, maddi və mənəvi zərər də yaşadır. Boy artırmaq üzrə mütəxəssis olduğunu iddia edən bu şəxs isə qeyri-adi üsullara əl atır, kurslar təşkil edir. Bu dəfəki hədəfi isə bizim əməkdaşlarımızdan biridir. Soruşun, neçə yaşı var? 19. 19. Hələ boynunuz ucalmağa ehtiyatı var hələ sizdə. Çalışsanız, nəticə əldə edə bilərsiniz. Məsələn, çalışmaq üçün nəyin əməldir bizim əmək? Orada kompleks tapşırıqlar var. Məsələn? Çox tapşırıqlar. Məsələn, necə ki, uşaqlar bayaq hündürlüyə hoppanırdılar. Bu tapşırıqı gün ərzində 200 dəfə minimum hoppanmaq lazımdır ki, boyun ucalması mütənasib baş versin. Həm gövdədə, həm ayaqlarda. Seyfullah müəllimin boy artırmaq cəhdləri hansı halda müsbət nəticə verə bilər, bunu təcrübə sübut edəcək. Lakin bu məqamda bir sual ortaya çıxır. Boy artırmağı kustar üsulla bacaran şəxsin öz boyu niyə təqribən 1 metr 70 cm hündürlüyündədir? Odur ki, övladınızın boy problemini hiss edərkən dərhal mütəxəssisə, həkimə müraciət etmək lazımdır. Valideynlərin boyunun hündür və alçaq olmasından asılıdır. İkinci növbədə uşaqların düzgün qidalanması, uşaqların düzgün hərəkət eləməsi. Təəssüf ki, son zamanlar bizim cavanlarımız, uşaqlarımız demək olar ki, fiziki hərəkət eləmirlər. Onu da qeyd edək ki, hazırda dünyanın ən bəstəboy insanları Filippinlilər və Afrikalı pigmeylərdir. Onların boyu yarım metrdən azdır. Uca boylulara gəlincə, Afrikanın Watuzi qəbiləsinin üzvlərinin boyu orta hesabla 210 cm-dir. Pərvin İsmailova, Elgün Hümbətov, Sultan Məmmədov, Seydir Veyvazov, Rüfət Neymətoğlu, Space.